Tanınmış aparıcı Xoşqədəm Hidayət qızı Tovuz rayonunun Dondar Quşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın 2019-cu il noyabrın 21-də itkin düşməsi və bu il yanvarın 6-sında yanmış meydinin tapılması ilə bağlı tez-tez paylaşımlar edərək öz kədərini izləyiciləri ilə bölüşüb. Biqaz xəbər verir ki, aparıcı yeni bir paylaşım edərək qəsl olunan balaca qızın anasının prezidentə müraciət edərək ev istəməsinə və buna reaksiyasına bildirən insanlara bağlı fikirlərini bildirib. O fotonu belə şərh edib. Nərminin anası övladını itirmiş bir qadın dünən bir açıqlama verib. Qızının öldürdüyü kənddə yaşaya bilmədiyini, başqa bir yerdə ev istədiyini bildirdi. Onun bu istəyə barədə nəsə deməyəcəm. Siz də mənim fikrimi heç soruşmayın. Mən məsələyə başqa tərəfdən yanaşmaq istəyirəm. Dünəndən medianı izləyirəm və dəhşətə gəlirəm. Bu qadını söyən kim, öldürən kim, təhqir, ittiham, bir sözlə linç edirlər. Başa düşürəm, böyük bir dəhşətlə öldürülən 10 yaşlı Nərminin anasının belə bir istəyi hər kəsi qıcıqlandırır. Haqlı suallar ortaya çıxır. Amma nəzərə alın ki, o bir anadır. Bəlkə bu dəqiqə nə düşünür, nə deyirsə, o kədərin təsiri ilə deyir. Nəticədə o bir anadır və kimsə onun övladını ondan çox istəyə bilməz. Necə görünməsindən asılı olmayaraq, bir az mərhəmət, özünü qarşısındakının yerinə qoymaq, bəlkə kədərinin təsiri ilə belə dediyini düşünmək olmazmı? Peyğəmbərimiz deyir ki, mərhəmət etməyənə mərhəmət edilməz.